o yandırdığı benzinin hakkını verir mi? Bak esas bu de. Elbette ki, elbette ki. Oo, yapıştım. Elbette ki. Yavaş mı ya? İddia da, bu ne de? Vay adam, vay adam. Deməli oturmuşam. Qurtlar vadisinə baxıram. Gördüm qaldarım var. Gəldim otur X5-ə nəsə bu. Hara gedir? X5 ilə gedir. Hara gedir? X5 ilə gedir. Nəysə açdım girdim Facebook-a BMW qruplar. Görürəm tam yazır qaqa. X5 raskotdur. X5 raskotdur. Ay nətər olur. Bu kinoda baxıram keç maşın yolda qalmır da. Yəni heç bir problem olmur. Ora baxıram kinoya tırkalanıram. İstəyirəm gedim X5 alım. Elə ən yaxşısı odur ki, bu X5-i sürəndən soruşaq da. Salam əleykum qardaş. Nətərsən qardaş, nə var? Sağ ol, çox sağ ol. Şükür Allah, Allah razı olsun. Qardaş, o deyirlər ha, X5 raskotdur. Düz söhbətdir qardaş. Yo, əgər sən onu çapmırsansa, o raskot deyil, yəni benzin sür tök. Yəni tök sür də belə deyə. Aha. Yəni X5, bax niyə getdiniz aldınız X5? Kinolarda gördünüz. Çünki arzularım idi. Aha. Xəyallarım idi. Daha 5 ildir məndən. 5 ildir. Bəli, 5 ildir. Ay maşallah. Ay can, ay can. Kükürəyir ya bu. Bu quruşda səsi deyil. Buram kükürəyir. 5 ildir sürürsünüz. Deməli, siz hər şeyi bilirsiniz. Əlbəttə ki. Onda mən oturum sizin yanınıza ora. Biraz söhbət edək. Olar, qardaş. Olar, olar. Yəni dəyər də, yəni dəyər. Sən qardaş, mənə artıqlaması ilə dəyər. Artıqlaması ilə dəyər. Bu bir sən nə deyə? Bunu bir dillə, o sözlə mən onu izah eləyə bilmirəm. Elə bir səni sileniyə qoşlayırlar bax belə, möhkəm möhkəm. Qardaş, onu istəyirəm bir deyim, bir deyə, qorxuram da mən. Yo, yo, problem yoxdur. Ha, eləyirəm, eləyirəm. Bir daha bizi yapışdır. Yox, yanam, o yanam, o yanam. Biraz yavaşlayaq. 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 Oy, iddia da, bu nə də? Vay adam, vay adam. Bu promoy adrenalindir. Ha, vallahi, yani adrenalin istəyən BMW Y53. Adrenalin istəyən. Oy, adam, vay, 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 vay. Onu deyim ki sizə. O İçkiniz adın başını bırakın. Ona xərclədiyiniz pula bir dənə X5 alın. O ləzzəti, o effekt alacaqsınız bundan. O ləzzəti tutacaqsınız. Doğrudan da dedikləri qədər var imiş ha, qardaş. Bəli, tornuzlarda maşallah. Vələ, tornuzlar. Bu canavarı neçə edirsən qardaş? Bu canavarı yəni təcili olduğuna görə təcili qeyd olduğuna görə hə olduğuna görə 25500-ə deyirəm. 25500-ə deyirsiz. İli neçə idi? Bunu 27000-ə qoymuşdum. Elana 25500-ə indi deyirəm. İndi nədir hal-hazırda? Bəli, təcili olduğuna. Bəli. İli 2004 48 motor, probek də 198 min probekdir. Bax görürsən qabırğalar. Çap kaçaq olanlar olur, kaçaq. Damarı, damarı bax. Presta, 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 presta. Bak presta okşuyor bak. Bu da o maşın aleminin kaçakları da canavardı görmüşsün. Temiz 4.8 motordu. Bəli, bəli, temiz 4.8 motordu. Bak bu X5'i sürende operatörümüz çek. Bak ne form oturmalısan. Bunun oturuş kaydası necədir bak. Rolda tutursan. Oturdun. Belə, bir əlim başqa cür oturdursa bu alınmır, bunu alınmır. Alındırmaq olmur. Anca belə. Bu günə nə xərc var bu canavarın? Necə? Bu günə nə xərc var? Bu günə heç bir xərci yox. Heç bir xərci yox. Heç bir xərci yox. Mənim fikrimcə, yəni bu maşını sürürsənsə mahnıya qulaq asmağa ehtiyac yoxdur. Ha, bu ay, səs bəsdir qardaş. Bəli, bəli. Mahnı zad. Magnitofonu ləğv elə getsin. Burada bax kükürüyür, bax bunun altında burada bunun ürəyi kükürüyür. O bəs eləyir. Yalnız elə olur. Hərdən yadımdan çıxır heç magnitofon. Ehtiyac yoxdur, inan ki. O qazın səsləri var. Qaz ver, asta-asta ver. Asta-asta ver.
İzləyicilərimiz üçün əlaqə nömrəsini qeyd eləyərdin qardaş. 051 051 360 360 84 44 44 Maşına harada baxmaq olar? Övsanda bəli. Övsanda. Gəl, nə sən danış, nə mən. Qoy izləyicilərimiz bu səsi dinləsinlər.